Salam əziz şagirdlər, 7-ci sinif dərsliyinin növbəti video dərsinə başlayırıq. Açırsınız kitablarda səhifə 7-ni. Deməli, bundan öncəki video dərsdə biz hansı mövzunu keçdik? Rasional ədədlərin yazılışı və oxunuşu, ümumiyyətlə rasional ədədlər nədir, hansı çox, yəni rasional ədədlər çoxluğu nə ilə işarə olunur? Bunların hamısını biz bundan öncəki video dərsdə geniş şəkildə izah eləmişdik. Əgər baxmamısınızsa video dərsə, birinci açırsınız, həmin video dərsi izləyirsiniz, dərsi qəşəng başa düşürsünüz, daha sonra keçirsiniz həmin dərsə aid olan tapşırıq həllərinə. Biz indi mövzunu izah etdiyimizə görə bu video dərsdə artıq həmin mövzunun çalışmalarının izahlarına baxacağıq. Başlayaq birinci çalışmadan. Nə deyir? Yazır ki, aşağıdakı təkliflərdən hansılar doğrudur? Cavabınızı nümunələrlə izah edin. A-ya baxaq. A-da nə deyir? Deyir ki, hər bir rasional ədəd həm də natural ədəddir. Bu düzgündür. Hər bir rasional... Xeyr, bu düzgün deyil. Nəyə görə? Əksi düzdür. Biz demişik ki, naturallar rasional ədədin ad çoxluğudur. Yəni, hər bir rasional ədəd natural ədəd deyil. Məsələn, mən bir dənə rasional ədəd götürürəm, -5. Bu rasionaldır. Bu tamdır, bu naturaldır. Xeyr, natural deyil. Naturallar hansıdır? 1, 2, 3, 4 və s. Bunlardır naturallar. Amma -5 rasionaldır, amma natural deyil. Deməli, bu A variantı səhvdir. B variantına baxaq. B-də deyil ki, hər bir tam ədəd həm də rasional ədəddir. Hər bir tam ədəd. Məsələn, mən bir dənə 1 götürüm. 1 rasionaldır, bəli. -1 götürüm. -1 rasionaldır, bəli. Çünki bunların məxrəcində 1 var. 0 rasionaldır, bəli. Bunun məxrəcində istənilən bir ədəd var. Həm də biz demişdik ki, buradan yazıram, hətta burada da yazılıb düzdür, hətta buradan da yazıram. Bütün natural ədədlər tam ədədlərin ad çoxluğudur. Yəni, bütün natural ədədlər həm də tam ədədlərdir. Və bütün natural ədədlər eyni zamanda rasional ədədlərin ad çoxluğudur. Yəni, bütün natural ədədlər eyni zamanda rasional ədədlərdir. Bundan başqa da demişdik ki, bütün tam ədədlər rasional ədədlərin ad çoxluğudur. Yəni, bütün tam ədədlər əslində həm də rasional ədədlərdir. Amma bunların əksi düzgün deyil. Yəni, bütün tamlar natural deyil, bütün rasionallar natural deyil, bütün rasionallar tam deyil. Bunların əksi doğru deyil. C-yə baxaq. C-də deyil ki, hər bir tam ədəd həm də natural ədəddir. Hər bir tam ədəd həm də natural ədəddir. Xeyr, hər bir natural ədəd həm də tam ədəddir. Məsələn, mən bir dənə tam ədəd götürürəm, -5. Bu naturaldır. Xeyr, natural deyil. Ona görə hər bir, düzdür. Məsələn, başqa bir tam ədəd götürürüm, 6 götürürüm. Bəli, bu tamdır, həm də naturaldır. Amma burada deyir ki, hər biri. Aha, hər biri deyil. Deməli, C variantı səhvdir. B variantı nə dedi? Hər bir tam ədəd həm də rasionaldır. Bəli, B variantı düzgün idi. İndi C-yə baxaq. C-də deyir ki, hər bir natural ədəd həm də tam ədəddir. Bəli, demişdik ki, hər bir natural həm də tam ədəddir. Məsələn, 5. Nədir? Tamdır. 6. Nədir? Tamdır. 7. 1235. Bunlar hamısı nədir? Tamdır. Deməli, C variantı doğrudur. 0 deyir, rasional ədəddir. Bəli, bunu düz deyir. Mən indi nəyə baxıram? Hə, D variantına. Deyək ki, 0 rasionaldır. Bunu düz deyir. Çünki 0-ı məxrəci nəyəsə kimi yazmaq olur. Məsələn, 252. 0 bölünsün 252 kimi yazdım. Amma deyək ki, 1 rasional ədəd deyil. Nəyə görə deyil ki, 1 də rasionaldır. Biz demişik ki, bütün tam ədədlərin məxrəcində 1 var. Ondan əlavə, 1-i mən başqa cür necə göstərə bilərəm? 12 bölünsün 12, 25 bölünsün 25, 12-yə 12-yə böləndə 1 eləyir, 25-i 25-ə böləndə 1 eləyir və s. Bir əslində mən biri də nə isə bölünsün, nəsə kimi göstərə bilirəm. Məxrəc sıfırdan fərqli olmalıdır, bunu bilirik. Bunu hər zaman yadımızda saxlayırıq. Deməli, bir də rasionaldır. Amma burada yazıb ki, sıfır rasionaldır, amma bir rasional deyil. Yəni, cümlənin bir tərəfi düzdür, bir tərəfi düzgün deyil. Onda ümumilikdə bu cümlə düzgün deyil. D variantı səhvdir. Sonra deyir ki, Y variantı nə deyir? Hər bir natural ədəd həm də rasionaldır. Bəli, biz demişdik ki, hər bir natural həm tamdır, həm də rasionaldır. Məsələn, elə burada yenidən yazıram. 8, 9, 10. Bunlar hamısı rasionaldır. Çünki onu mən məxrəcini 1 yaza bilirəm. 9-un məxrəcini 1 yaza bilirəm. 9-u başqa cür də göstərə bilərəm. Necə göstərə bilərəm? 18 bölünsün 2 kimi də göstərə bilərəm. 18-i 2-yə bölünsün 9 eləyir. Yəni, hər bir natural ədəd əslində rasionaldır. Hər bir natural əslində rasionaldır.
Deməli, Y variantı doğru oldu. Hansılar düz oldu? B, C ve Y düzgündü. A, C ve D ise yanlışdı. Aha, indi lövhəni təmizləyim, növbəti tapşırığa baxaq. Bunları da silim. Çalışma nömrə 2. Çalışma nömrə 2-də nə deyir? Deyir ki, mənfi 27 ədədini məxrəcə hər hansı natural ədəd olan, məsələn, mənfi 27 bölünsün 1 və ya mənfi 54 bölünsün 2 şəklində kəsr ədəd kimi göstərmək olar. Mənfi 1 tam 10'da 2, mənfi 0 tam %33, mənfi 3 tam 15'de 8, 6, 0, 12, 4 tam 10'da 1, 53 tam 10'da 2 ədədlərini məxrəci hər hansı natural ədəd olan kəsr şəklində necə göstərərsiniz? Aha, deyir ki, mənfi 27'ni məxrəci hər hansı natural ədəd olan, məsələn, mənfi 27 bölünsün 1, bunun cavabı nə eləyir? Mənfi 27 eləyir, düzdür. Mənfi 54'ü 2'ye bölündə cavab nə eləyir? 27 eləyir və mənfini müsbətə bölündə biz bilirik ki, cavab mənfi eləyir. Deməli, mənfi 27'ni müxtəlif cür kəsr şəklində göstərmək oldu. Yəni, məxrəcin hər hansı natural ədəd olan. İndi deyir ki, necə ki mən mənfi 27'ni göstərdim, sən də deyir, bunları göstər. Mənfi 1 tam 10'da 2'ni, mənfi 0 tam 130 və s. Buradakıları göstər, gəlin birlikdə göstərək. Mənfi 1 tam 10'da 2'ni. Mən məxrəci natural ədəd olan necə göstərə bilərəm bunu? Nəyə böləndə 1 tam 10'da 2 eləyir? Mənfi 12 bölünsün 10. Uşaqlar, mənfi 12'de 10'a böləndə mənfi 1 tam 10'da 2 eləmir, eləyir. Deməli, bunu göstərdim. Sonra, mənfi 0 tam %33 bərabərdir. Bunu da göstərək. Sürətini yazaq mənfi 33, məxrəcini de yazaq 100. Yəni, elə bir ki, onluq kəsri mən adi kəsrə çevirirəm də. 33 bölünsün 100. Amma bundan başqa da mən göstərə bilərəm. Biz demişik ki, kəsrin sürətin və məxrəcini eyni bir natural ədədə vuranda böləndə kəsrin qiyməti dəyişmir. Mən bunu 2-yə vururum, məsələn. Nə eləyəcək? Mənfi 66 bölünsün nə? 200. Mən əslində bu kəsri, bu onluq kəsri mən belə də göstərə bilərəm. Mənfi 66 bölünsün 200. Sonra mənfi 3 tam 15'de 8. Mənfi 3 tam 15'de 8. Bunu mən məxrəci, aha, məxrəcin hər hansı, məxrəcin sürətin hər hansısa bir ədəd kimi göstərmək istəyirəmsə, nə etməliyəm? Əvvəlcə bu qarışıq kəsri, əvvəlcə düzgün olmayan kəsrə çevirək. Mənfi, yazdım belə, 15, 15 vurulsun 3 eləyir, 45, 45 üstə gəlsin, 8 eləyir, 53. Aha. Mənfi 53 bölünsün 15 kimi göstərdim. Hər hansı natural, deyir ki, ədədlərinin məxrəci hər hansı natural ədəd olan ki, məxrəcin ədədi naturaldır, 15'dir. Sonra nə kimi göstərək? 6'nı. 6 nəyə bərabərdir? 18 bölünsün 3'ə. 24 bölünsün 4'ə. 42 bölünsün 7'ye və s. Bunların hamısının qiyməti nə eləyir? 18 3-ə böləndə 6 eləyir. 24 bölünsün 4 6, 42 bölünsün 7 6. 0-ı. Aha, 0-ı necə göstərmək olar? 0 bərabərdir 0 bölünsün nəsə. Burada ürəyiniz nə istəyir yazın. -111. İndi bunu 1-ə də oxşadım. Hə. -111. 0 bölünsün -111. İndi məxrəci istənilən ədəd yazmaq olar. Amma çaşmırsınız ha. Yəni 0 bərabərdir nəsə bölünsün 0 yox. Riyaziyyatda belə bir şey yoxdur. Riyaziyyatda 0-a bölmək deyilən bir şey yoxdur. Yuxarıda olmalıdır, sürətdə olmalıdır 0. Məxrəcdə isə nə olmalıdır? Natural ədəd olmalıdır. Həm də məxrəcdə 0 ola bilməz. Çünki məxrəcdə 0 olsa, bu zaman qaydamız pozular. Məxrəc natural ədəd olmalıdır. Aha, sonra 0-ı göstərdik, 12-ni göstərək. 12 bərabərdir 24 bölünsün 2. 24-ü 2-yə böləndə 12 eləyir. Sonra 4 tam 10'da 1 bərabərdir 41 bölünsün 10. 41-i 10'a böləndə 4 tam 10'da 1 eləyir. Sonra bu neçədir? Bu 53 tam 10'da 2'dir. Hə, 53 tam 10'da 2'dir. Üstündən xətt çəkmişəm deyə görünmədi. Bunu da yazım. Elə silim yazım. Bir dəqiqə uşaqlar.
Deməli, 53 tam 10'da 2 bərabərdir. Bunu necə göstərmək olar? 10'da 532. Yəni 532 bölünsün 10. 532-ni 10'a böləndə nə eləyir? 53 tam 10'da 2. Başqa cür də yaza bilərsiniz. Məsələn, 5320, bu 26 yoxşadı, 20 bölünsün 100. 5320'ni 100'e bölünün neçə eləyəcək? Tam ədədlərin vergül axırdadır. 100'də 2 dənə 0 var, vergül 2 dənə sola gedəcək. 1, 2, harada olacaq? 53 tam 10'daki cavabımız eləyəcək, eləyəcək. Yəni, müxtəlif cür göstərmək olar. Aha, indi keçən növbəti 3-cü tapşırığa. Burada başqa nəsə istəyirdi bizdən? Deyir ki, kəsir kimi göstərmək olar. Siz də bunları göstərin. Yox. İndi keçək 3-cü tapşırığa. Lütfən təmizləyim. Çalışma nömrə 3. 3-də deyir ki, birincisinə baxıram. Mənfi 7, 0, 9, 12, 100 ədədlərini məxrəci A variantında 1, B variantında 3 olan kəsr şəklində yazın. Gəlin yazaq. Birinci yazıram birincisinin A variantını. A variantında deyir ki, baxın, ədədlərimiz mənfi 7-dir birinci. Sonra 0-dır, 9-dur, 12-dir, 100-dür. Mənfi 7, 0, 9, 12, 100. Bunların məxrəcini 1 olan kəsir şəklində göstərməliyəm. Mənfi 7, biz bilirik ki, bütün tam ədədlərin əslində məxrəcində 1 var. Mənfi 7 necə göstərəcəm? Mənfi 7 böl 1. Sonra 0-ı necə göstərəcəm? 0 böl 1. Sonra 9-u necə göstərəcəm? 9 böl 1. 12 necə göstərəcəm? 12 böl 1. Yəni tam ədədlərin əslində məxrəcində elə 0 var. 100 nədir? Bərabərdir. 100 böl 1. A variantı getdi. İndi B variantına baxaq. Əsas B variantıdır. Bir dəqiqə uşaqlar, bunu da silim. B-yə baxıram indi. B-də deyir ki, bu ədədləri məxrəci 3 olan. Aha, məxrəc 3 olmalıdır. Hansı ədədi göstərirəm? Mənfi 7-ni göstərirəm. Nəyi 3-ə böləndə mənfi 27 eləyir? 3-ü 7-yə vuranda eləyir 21. O da mənfini müsbətə vurduğum üçün mənfi 21. Mənfi 21 bölünsün 3-ünə eləyəcək? Mənfi 7. Aha, 0-ı. Məxrəci 3 olan, əlbəttə ki, 0-ı nəyə bölsəm 0 eləyəcəyinə görə məxrəcinə 3 yazıram. Desəydi 10 olan 0 bölsün 10 kimi yazacaqdım. Sonra 0-ı göstərdim 9. 9-un məxrəci 3 olan nəyi 3-ə böləndə 9 eləyir? 27-ni. 27 bölsün 3, 9. Sonra 12. Nəyi 3-ə böləndə 12 eləyir? 12 vurulsun 3, 36-nı. 36 bölsün 3, cavab eləyir 12. 100. Nəyi 3-ə böləndə 100 eləyir? 300-ü. 3 vurulsun 100, 300. 300 bölünsün 3, cavab nə eləyir? 100. Göstərdim bu ədədlərin hamısını məxrəci 3 olan kəsir şəklində. Göstərdim. Yəni yoxluyum. 9, 12, 100. Aha, indi keçək ikincisinə. İkincisinə baxıram. Deməli, ikincisi. İkincisində nə deyir? Bu ədədləri A-da deyir məxrəci 10 olsun, B-də deyir ki, məxrəci 1000 olsun olan kəsir şəklində yazın. Birinci deməli, mənfi 3 tam 10'da 2-dir. Mənfi 3 tam 10'da 2-ni necə göstərməliyəm? A variantı üçün. A variantı üçün. Məxrəci 10 olan. Aha, nəyi 10'a böləndə 3 tam 10'da 2-dir? Mənfi 3 tam 10'da 2 daha doğrusu. Mənfi 3 tam 10'da 2-ni vurursunuz 10'a nə eləyir? Mənfi 32. Deməli, mənfi 32 bölünsün 10 eləyir, mənfi 3 tam 10'da 2. Növbətisinə baxaq, mənfi 0 tam 10'da 8. Bərabərdir, məxrəc nə olmalıdır? Məxrəc 10 olmalıdır. Nəyi 10'a böləndə 0 tam 10'da, mənfi 0 tam 10'da 8 eləyir. Bunu vururam, buna eləyir, neçə eləyir bu? 8, mənfi 8'i. Mənfi 8 bölünsün 10, mənfi 0 tam 10'da 8. 4 tam 10'da 5'e baxaq, 4 tam 10'da 5 bərabərdir. Nə bölünsün 10? 45 bölünsün 10. 83 tam 10'da 5. 83 tam 10'da 5.
Neyi ona bölende 80 sonunda 5 eləyir? 80 sonunda 5'i vururam ona eləyir. 835. Yadınıza salıram hətta. Onluq kəsirləri ona, 100'ə, 1000'ə vuranda neynirdi? Virgülü sıfırların sayı qədər sağa aparırdıq. Böləndə isə sıfırların sayı qədər sola aparırıq. Aha. Deməli, məxrəci 10 olan kəsişimi göstərdi. İndi B-yə baxaq. B-də nə deyir? B-də deyir ki, məxrəc 10 yox, 1000 olsun. Olsun. Deməli, bunu silim. Hə. Deməli, mənfi 3 tam 10'da 2. Mənfi 3 tam 10'da 2. Bunun məxrəci nə olmalıdır? B variantını yazıram. Məxrəc olmalıdır 1000. Nəyi 1000'ə böləndə mənfi 3 tam 10'da 2 eləyir? Heç nə. Mənfi 3 tam 10'da 2'ni vurursunuz 1000'ə. Cavab nə eləyir? Mənfi, virgül nə qədər gedəcək? Sağa 3 dənə. Virgül 3 dənə sağa getsə, baxın. 1, 2, 3. Nə olacaq? 3200. 3200. Sonra, mənfi 0 tam 10'da 8. Bərabərdir. Nəyi 1000'ə böləndə mənfi 0 tam 10'da 8 eləyir? Mənfi 0 tam 10'da 8'i vurursunuz 1000'ə. Eləyəcək mənfi 800. Yoxlayım dənə. 1, 2, 3. Aha, mənfi 0 tam 10'da 8 eləyir. 4 tam 10'da 5. 4 tam 10'da 5'i məxrəci 1000 olan. Necə eləyərsiniz? 4 tam 10'da 5'i vuraram 1000'ə. Nə eləyəcək? 1, 2, 3. Nə eləyəcək? 4500. 4500 bölünsün 1000 eləyəcək 4 tam 10'da 5. Sonuncusunu da yazaq. Sonuncusu nədir? 83 tam 10'da 5. Baxın, bunu yazıram. 83 tam 10'da 5. Bərabərdir. Nəyimi nə böləndə 83 tam 10'da 5 eləyir? 83 tam 10'da 5 vurulsun 1000. Virgül buradadır. 3 dənə 0. 3 dənə sağa gedəcək. 1, 2, 3. Cavab nə elədi? 83500. 83500. Aha. 3-ü də yazdı, qutardı. Keçək indi 4-ə. Bunu silim, 4-ü yazıram. Dördüncü. 4-də nə deyir? Deyir ki, elə ədəd yazın ki, A variantı. Variant gedəcəm. A variantı. Elə ədəd yazın ki, həm tam olsun, həm də natural ədəd, özür istəyirəm, rasional ədəd olsun. Həm tam olsun, həm rasional olsun. Biz bilirik ki, bütün tam ədədlər həm də rasional ədəddir. Hansı tam ədədi yazsam, onsuz da rasional olacaq. Mənfi 5. Mənfi 5 bölünsün 1-dir. Rasionaldır. Mənfi 28. Mənfi 28 bölünsün 1-dir. Mənfi 7. Təkcə məxrəc 1 kimi yaza bilərəm? Xeyr. Mənfi 7. Mənfi daha doğrusu 14 bölünsün 2. Mənfi yox. 0 yazıram. 0 bölünsün 125. Sonra 6. 6 bölünsün 1. 8. 64 bölünsün 8. İstənilən sayda. Bütün tam ədədlər həm də rasionaldır. B-yə baxaq. Aha. B-də nə deyir? B-də deyir ki, kəsir ədəd olmasın, rasional ədəd olsun. Aha. Kəsir ədəd olmasın. Əslində, yəni tam olsun. Məsələn, mənfi 6. Bu kəsir ədəd deyil, tamdır. Amma həm də rasionaldır. 7. Bu kəsir deyil, rasionaldır. Düz deyə bilərsiniz ki, 7 həm də 14 bölünsün 2 kimi yazır axı. Bu kəsirdir. Xeyr, bunun cavabı nədir? Tamdır. Məsələn, bu onu deyir yazma. Məsələn, 3-də 1. 1 bölünsün 3 kimi deyir yazma. 1 bölünsün 3 nədir? Bu kəsirdir. Bu tam ədəd deyil, bu kəsir ədəddir. Bu da düzdür, rasionaldır, amma B-də məndən deyir ki, kəsirləri yazma. Elə ədəd yaz ki, rasional olsun, amma kəsir olmasın. Biz də yazdıq. 6, 7, 0, 1, 2 və s. Sonra C-yə baxaq. C-də deyir ki, tam ədəd olsun, natural ədəd olmasın. Aha, natural ədəd olmasın, yəni 1, 2, 3, bunlar olmasın, amma tam olsun. Hansılardır? Mənfilər, mənfi 5, mənfi 4, mənfi 3 və s. bir də 0. Yəni, mənfi 5 yaza bilərəm, mənfi 4 yaza bilərəm, 0 yaza bilərəm. Bunlar natural deyil, amma tamdır.
Ç'ye bakaq. Ç dedir ki, qarışıq ədəd olsun. 3 tam 6'da 5. 1 tam 4'da 1. 8 tam 10'da 2. Belə. 4'ü də yazdıq. Keçək 5'ə. Aha. 5'də nə deyir? 5'də deyir ki, verilmiş A və B çoxluqlarının elementləri tam ədədlər olan ad çoxluqlarını yazın. A və B çoxluqlarının elementləri tam ədəd olan ad çoxluqlarını yazın. Aha. 5-ciyə baxıram. Nömrə 5. A və B çoxluqlarının ad çoxluğunu. A'nın ad çoxluğunu yazıram. Məsələn, A'nın ad çoxluğunu A' çoxluğu ilə işarə edirəm. Bu, A'nın ad çoxluğudur. Düzdür mü? Mən A' çoxluğuna A çoxluğundan götürülmüş elə ədədlər yazmalıyam ki, həmin bu A'nın A' tam ədədlərdən ibarət olsun. Çünki deyir ki, tam ədədlər olan. Baxıram. A'da 14. 14 tamdır. Bəli. Deməli, ad çoxluğunda bunu götürəcəm. 3 tam 10'da 5 tamdır. Xeyir. Deməli, bunu götürməyəcəm. Mənfi 5 tamdır. Bəli. Deməli, mənfi 5'i götürəcəm. 0 tamdır. Bəli. Deməli, 0'ı da götürəcəm. Mənfi 8 tam 10'da 2. Bu tam deyil. Bunu götürməyəcəm. 9'da 4 da tam deyil. Bunu da götürməyəcəm. Mənfi 82. Bu tamdır. Mənfi 82'ni də götürəcəm. Deməli, A çoxluğunun ad çoxluğu olan element hansı oldu? Ad çoxluğu olan element yox, daha doğrusu çoxluq, yəni tam ədədlərdən ibarət olan çoxluq hansı oldu? 14, mənfi 5, 0 və mənfi 82. İndi B-yə baxaq. B çoxluğundan B-nin ad çoxluğunu düzəldirəm. Yəni B-iştirik. B-iştirik çoxluğu B-nin ad çoxluğudur. Və B-iştirik bu çoxluq elə çoxluq olmalıdır ki, B çoxluğunun elementlərindən olsun, amma elə elementləri olsun, onlar tam olsun. Məsələn, mənfi 15-də 11. Bu tamdır? Yox, tam deyil. Deməli, bunu götürmürəm. Mənfi 22 tam 10'da 3. Bu tamdır? Yox, deməli, bunu da götürmürəm. Mənfi 11 tamdır? Bəli, deməli, bunu götürəcəm. 1 tam 10'da 7 tam değil. 17 tamdı. 17'ni de götürürüm. 22 10'da 1 tam değil. 0 tam %93. Bu da tam değil. Deməli, B çoxluğunun ad çoxluğu olan, hansı ki həmin çoxluq tam ədədlərdən ibarət, neçə elementdən ibarət oldu? 2 dənə. Mənfi 11 və 17. Keçən növbəti 6-cı tapşırığa. Aha. Çalışma nömrə 6. 6'da deyir ki, əməlləri yerinə yetirin və alınmış nəticələrin hansı ədədlər çoxluğuna aid olduğunu söyləyin. 6'ya baxıram. 6'nın daha doğrusu A variantına baxıram. Buna. Nə deyir? 7 tam 10'da 3. Üstə gəlsin. Mənfi 22 tam 10'da 8 bərabərdir. Fikir verin uşaqlar. Mötərizə olanda müsbət, mənfi. Bu nə deməkdir? Mənfi deməkdir, düzdür mü? Yəni 7 tam 14 çıxılsın 22 onda 8 deməkdir bu. Siz bunları artıq bilirsiniz. Çıxanda nə edirdik? Müsbətdən mənfi. Müsbət biri müsbət biri mənfi olanda böyükdən kiçiyi çıxırdıq, böyüyün işarəsini yazırdıq. 22 tam, bir də 7 tamdır. 22 tam onda 8 böyük olduğuna görə 22 tam onda 8-dən çıxıram. 7 tam onda 3-ü. Cavab nə eləyir? 5. 12'den 5 çıxanda 5. O da eləyir 1. 15 tam 10'da 5 eləyir cavab. 15 tam 10'da 5. İşarə nə olacaq? Böyüyün işarəsi. Yəni mənfi. Mənfi 15 tam 10'da 5. Bu hansı deməli ədədlər çoxluğuna aiddir? Rasional ədədlər çoxluğuna aiddir. Mənfi 15 tam 10'da 5. Bu rasional ədədlər çoxluğuna aiddir. Çünki bunu mənfi 155 bölünsün 10 kimi göstərə bilirəm. Bilirəm. Deməli, bu rasional ədədlər çoxluğuna aiddir. Keçək 5-ci suala. Daha doğrusu B variantına. Bunu silim. B variantına baxaq. Deyək ki, 4'də 3 çıxılsın
Mənfi 0 tam %25 bərabərdir. Biz demişdik ki, belə mötərizələrdə 2 dənə mənfi cüt sayda mənfidirsə müsbət olur. 2 dənədir, olacaq müsbət. Yəni 4-4-4-də 3 sizə gəlsin 0 tam %25 bərabərdir. Aha. 4-də 3 gəlin, deməli onluq kəsrə çevirək. 3-ün içində 4 0, 30-da 7 dəfə, 20-də 5 dəfə. 0 tam %75. Üstə gəlinsin. 0 tam %25. Bunlar toplayanda neçə eləyəcək? 75 üstə 25, 80, 20, 100. Eləyəcək cavab 1. Düzdürmü? Cavab 1 elədi. Bu 1 hansı ədədlər çoxluğuna aiddir? 1 həm rasional ədəddir. Həm tam ədəddir. Həm də natural ədəddir. Həm natural ədədlər çoxluğuna aiddir. Həm tam ədədlər çoxluğuna aiddir, həm də rasional ədədlər çoxluğuna aiddir. Keçək C variantına. Axıra qədər silin bunu. Nə deyir? Baxın, bunu yazıram. 44-də mənfi 21, üstə gəlsin 22-də 7 bərabərdir. Deməli 44-dən mənfi 21 üstə gəlsin. Bunda məxrəcini 44 eləsəm 2-yə vurmalıyam. 44-də 14 düzdürmü? Düzdür. Bərabərdir. 1-i mənfi, 1-i müsbət. Nə edirəm? Böyükdən kiçiyə çıxıb böyük işarəsini yazıram. Məxrəclər eyni olduğuna görə sürəti böyük olan kəsiv böyükdür. 21 14-dən böyük olduğuna görə mən böyükdən kiçiyi çıxacağım. Böyüğün işarəsi mənfi olduğuna görə cavab mənfi eləyəcək. Və 44, 21 çıxılsın 14. Neçə eləyəcək? Mənfi 44-də. 21-dən də 14 çıxandı eləyir 7. Yəni, mənfi 44-də 7. Bu hansı deməli ədədlər çoxluğuna aiddir? Bu, rasional ədədlər çoxluğuna aiddir. Yəni, Q-yə aiddir. Rasional ədədlər çoxluğuna aiddir. Qeyd edirəm uşaqlar. Əgər biz çoxluq daxili çoxluq yazırıqsa belə işarə yazırıq. Amma element daxildir çoxluq yazırıqsa belə işarə yazırıq. Bunu yadınızda saxlayın. Deməli, mənfi 44-də 7 rasionala aid oldu. Bu tam da deyil, natural da deyil, təkcə rasionaldır. İndi keçirəm. Hansı gəlir? Bundan hə, bunun sonrakı variantları səhifə 8-dədir. Sonrakı variantlarını da səhifə 8-dən yazın. Səhifə 8-in qalan variantlarını, qalan çalışmalarını isə növbəti video dərsdə yazacağım. Ç-yə baxırıq. Mənfi 12 tam 10'da 4 vurulsun 0 tam 10'da 2 bərabərdir. Bunu hesablayaq. Onluq kəsri onluq kəsrə vuranda adi ədədlər kimi vururuq. Yəni 124-ü vururam 2-yə. Nə eləyir cavab? 8, 4, 2, 248, 2 dənə, vergül 2 dənə sayacağım, 1, 2. 2 tam %48 elədi, düzdür mü? 2 tam %48, amma 1-i mənfi, 1-i müsbət olduğuna görə cavab mənfi eləyir. Bu hansı ədədlər çoxluğuna aiddir? Rasional ədədlər çoxluğuna aiddir. Sonra D-yə baxıram. D-də nədir? 6'da 5 bölünsün, mənfi 2'de 1, üstə gəlinsin 3'de 1. Birinci gəlin mötərizəni eləyək. 3'de 1 çıxılsın 2'de 1. Neçə eləyir? Ortaq məxrəc 6'dır. 6'ını 3'e böləndə 2, 2'ye böləndə 23. 6 bölünsün 3, 2, 6 bölünsün 2, 3. 2 çıxılsın 3. O da bərabərdir. Məxrəcdə 6, sürətdə 2-dən 3 çıxanda eləyir mənfi 1. Mənfi 6-da 1 elədi cavab. Biz demişdik ki, düzü sürətdə mənfi alındı. Amma biz demişdik ki, həmin mənfini burada da yazmaq olar, burada da yazmaq olar. Heç bir fərqi yoxdur. Bərabərdir. Adi kəsri adi kəsrə böləndə birinci bölünən olduğu kimi qalır. Yəni 6'da 5 olduğu kimi qalır. Bölməni vurma ilə əvəz edirəm və bu 6'da 1-i də tərsini yazıram bura. 6'da 1-in tərsi nədir? Mənfi 6. Mənfi 6 ilə 6'lar ixtisar gedir. Burada qalır mənfi 1. Ümumi cavabımız nə elədi? Mənfi 5. Mənfi 5
Hansı ədədlər çoxluğuna aiddir? Tam ədədlər çoxluğuna aiddir. O da həmçinin rasional ədədlər çoxluğuna aiddir. Deməli, mənfi 5 həm tam ədədlər çoxluğuna aiddir, həm də eyni zamanda rasional ədədlər çoxluğuna aiddir. Yazaq Y variantını. Ləfəni təmizləyim. Y variantında nə deyir? Mənfi 4 tam 10'da 6. Baxın, bunu yazıram. Üstə gəlsin, mənfi 9 tam 10'da 2 çıxılsın 4 tam 3'də 2. Birinci gəlin mötərizəni eləyək. Mənfi 9 tam 10'da 2'ni adi kəsir kimi yazım. Yəni, mənfi 9 tam 10'da 2 eləyir. Bunu da 2'ye ixtisar aparsam eləyəcək 5'də 1. Çıxılsın 4 tam 3'də 2 bərabərdir. 2 dənə mənfi olanda toplayırdıq, işarəni mənfi yazırdıq. Toplayaq bunları. Deməli, 9 üstə gəlsin 4 neçə eləyəcək? 13. Məxrəcləri də ortaq məxrəcə gətirək. Eləyəcək 15 əkobdur. 15 böl 5, 3. 15 böl 3, 5. 3 üstə gəlsin 10 neçə eləyəcək? 13. Deməli, cavab nədir? Nədir? Mənfi 13 tam 15'də 13. Deməli, mənfi 4 tam 10'da 6, bu bərabərdir, mənfi 4 tam 10'da 6, çıxılsın, çünki cavab nədir, mənfidir, çıxılsın 13 tam 15'də 13, bərabərdir. Aşağını silim, hesablayayım. Bərabərdir. Aha, 2 dənə mənfi olanda dedik ki, toplayıb işarəni mənfi yazırıq. 14 ilə 13, daha doğrusu 4 ilə 13 toplasam eləyəcək 17 tam. Məxrəc 10 ilə 15. 10 ilə 15-in əkobu 30-dur. 30-u 10-a böləndə eləyir 3, 15-ə böləndə eləyir 2. 18 üstə 26 bərabərdir. Mənfi 17 tam 30-da 18 ilə də 26-nı toplayıram. Neçə eləyir? 8 üstə 6, 4, 1 yadda. O da eləyir 44. Cavabımız elədir. Mənfi 17 tam 30'da 44. Aha. İndi belə eləyək. İndi baxaq görək bu hansı, deməli, ədədlər çoxluğuna aiddir. Mənfi, baxın, mənfidir. Mənfi olduğuna görə naturala aid ola bilməz. Tama aid ola bilər ya da rasionala. Amma bunun kəsir hissəsi olduğuna görə, deməli, bu tam ədədlər çoxluğuna aid deyil, rasional ədədlər çoxluğuna aiddir. Keçək, deməli, ə variantına. Ləfən təmizləyim, ə variantını yazacağım. Deyir ki, baxın burada, 1 tam 11'də 3 bölünsün, mənfi, daha doğrusu 11'də mənfi 1. Aha, birinci qarşı ədədi çevirək düzgün olmayan kəsirə. 11, 11 vurulsun, bir üstə gəlsin, 3, 14. Bölmə nə olacaq? Bölmə vurma ilə əvəz olacaq və bu tərsinə yazacaq. Yəni, 1-də 11 kimi yazacaq, o da olacaq mənfi 11. Bu 11-lər də ixtisar gedəcək, burada qalacaq mənfi 1, mənfi 1-də 14-də vuranda eləyəcək mənfi 14. Mənfi 14 nədir? Bu natural deyil, amma tamdır. Deməli, bu həm tam ədədlər çoxluğuna aiddir, həm də rasional ədədlər çoxluğuna aiddir. Çünki 14-ü də 14 bölünsün 1 kimi yazmaq olar. Nəysə bölünsün, nəysə kimi yazmaq olur. İndi yazaq F variantını, bunu. F variantının izahı burada verilib. Baxın, yazılıb mənfi 1, daha doğrusu 1 tam 10'da 5 vurulsun 9'da 8, bölünsün 12'də mənfi 5. Bunları vurub hamısını 1 tam 10'da 5'i çevirib adi kəsirə 2'də 3 kimi yazıb. Sonra 9'da 8, bir də mənfi, daha doğrusu burada bölünsün olduğuna görə bunun tərsinə çevirib 5'də 12 kimi yazıb. Sonra ixtisarlarını aparıb, cavab nə eləyib? Mənfi 3 tam 10'da 2, mənfi 3 tam 10'da 2'də. Rasional ədədlər çoxluğuna aiddir. Tam deyil, natural da deyil, təkcə rasional ədədlər çoxluğuna aiddir. Hansını yazaq? C variantını. Mənfi 3 tam 2'də 1. Üstə gəlsin 4 tam
5-də 4 çıxılsın, 6 tam 10-da 7 bərabərdir. Deməli, birinci gəlin bu qarışıq ədədləri toplayaq, çıxaq, yəni eyniyəsi eləyək, sonra alınan cavabdan 6 tam 10-da 7-ni çıxaq. Deməli, 4 tam 5-də 4 çıxılsın, 3 tam 2-də 1 bərabərdir. Birinci tamdan tamı çıxıram, eləyir 1. Məxrəcləri nə çobu 10 eləyir, 10 bölünsün 5 eləyir 2, 10 bölünsün 2 eləyir 5. 8 çıx 5, cavab nə eləyəcək? 1 tam 10-da 3. 10-da 10-luq kəsri çevirsəm eləyəcək 1 tam 10-da 3. Gətirirəm burada qoyuram yerinə. 1 tam 10-da 3 çıxılsın 6 tam 10-da 7 bərabərdir. Böyükdən çıxıram kiçiyi, böyüyün işarəsini yazıram. Böyüyün işarəsi mənfi olduğuna görə cavab mənfi eləyəcək. 6 tam 10-da 7-dən də 1 tam 10-da 3-ü çıxsam, 7 çıx 3, 4. 6 çıx 1 eləyəcək 5. 5 tam 10-da 4 amma mənfisi ilə. Bu hansı ədədlər çoxluğuna aiddir? Üzr istəyirəm, rasional ədədlər çoxluğuna aiddir. Sonra keçirəm növbətisinə. H variantına buna yaz, bunu yazıram, bunu silim. Bunu yazıram. 8 çıxılsın, 15 tam 7-də 6. Baxın uşaqlar, üstünə gəlib 0 vurulsun bu. Yəni, mənfi 201-də 55. Bunun cavabı nə eləyəcək? 0-ı nəyə vursam 0 eləmir. Bunun cavabı eləyir 0. Bu getdi 0-a. Deməli, mən təkcə nəyi hesablamalıyam? Təkcə hesablamalıyam bunu. Hesablayaq. Tamı da, tamdan bir dənə götürürəm. 7 tam 7-də 7 çıxılsın, 15 tam 7-də 6. Aha, çıxan zaman nə edirik? Böyükdən kiçiyə çıxırıq. Yəni, 15-dən 7 çıxsam olmayacaq. Gəlin belə eləyək. 7 tam 7-də 7 çıxılsın. 14 tam 7-də 13. Uzatdım, düzdür. Eyb yox. 14-dən 7 çıxıram. Eləyir 7. Bu da eləyir 7 tam. 13-dən də 7 çıxanda eləyir 6. 7 tam 7-də 6. Əslində, bundan təkcə bir dəfəlik bunu çıxsaydıq da belə olacaqdı. Amma sonradan ağlıma gəldi ki, yəni 15 8-dən böyük olacaq. 15-dən çıxmalıyam 8-ə. Aha, 7 tam 7-də 6. Cavabımız elədir, daha doğrusu mənfidir da bunun cavabı. Çünki böyükdən çıxmışam axı, cavab mənfi eləyir. Mənfi 7 tam 7-də 6. Bu da tam ədəd deyil, çünki kəsr hissəsi var. Natural heç deyil. Deməli, təkcə bu nəyə aiddir? Rasional ədədlər çoxluğuna aiddir. Nəyə görə? Çünki bunun mənfi 7-də 49-un 6 gəlinə çeyir 55. Düzdürmü? Çünki bunu mənfi 55 bölünsün 7 kimi yazmaq olur. Aha. Deməli, biz səhifə 7-nin izahını verirdik. Bu səhifə 8-də olan qalan tapşırıqların izahını növbəti video dərsdə izah eləyəcəm hələlik.